COP29 ən çox iştirakçının cəlb olunduğu tədbirdir. Azərbaycan bu tədbirə ev sahibliyi etmək hüququnu əldə etdikdən sonra hazırlıq prosesinə başlayıb. Dövlət Turizm Agentliyi tərəfindən COP29-un keçirilməsi ilə bağlı ciddi səylər ortaya qoyulur. Bunu Azərbaycan Respublikasının biznes mühiti və beynəlxalq reytinqlər üzrə komissiyasının, Turizmin İnkişafı İşçi Qrupunun 2023-cü il fəaliyyət planının icra vəziyyəti və qarşıda duran prioritetlər mövzusunda keçirilən tədbirdə jurnalistlərə açıqlamasında Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov dedi. Düşünürük ki, bundan bağlı hər hansı bir problemimiz olmayacaq. Digər tədbirlər kimi bu tədbirin də yüksək səviyyədə keçirilməsinə nail olacaq. Təbii ki, bu tədbirin iki istiqaməti var. Bir təşkilati işlər və digər tərəfi isə bunun daha çox məzmun üzərindən dediyimiz, verəcəyimiz siyasi mesajlar və bu istiqamətdə dünya üzrə iqlim dəyişikliyi prosesinə verəcəyimiz töhfə məsələləri var. Dövlət Turizm Agentliyi olaraq hər iki istiqamətdə işimizi təşkil etmişik və həm gələcək qonaqların yerləşdirilməsi və bu istiqamətdə koordinasiyalı işin təşkili, eyni zamanda iqlim dəyişikliyi fonunda turizmə təsirlərin azaldılması istiqamətində həm Ümumdünya Turizm Təşkilatı, eyni zamanda digər adiyyəti beynəlxalq təşkilatlarla işbirliyi qurmuşuq və bu istiqamət işlərimizi sürətlə davam etdiririk. Kənan Qasımov qeyd etdi ki, mehmanxanalar və digər yerləşmə yerlərində çətinlik yaranacağı təqdirdə ona alternativ variantlar təqdim ediləcək. Gələcək qonaqların yerləşdirilməsi üçün bütün zəruri tədbirlər görüləcək.